Cəfəri məzhəbinin varisi Həzrəti İmam Sadıq əleyhissalama şəhadət gecəsini bu gecə ağamın bir öz hədisi vardır ki, öz dilindən hədisi vardır ki, üzr istəyirəm həcidən də hədisi üçün yadmaq deyirəm, mozələmi məhdiydi, öhdəcilidir, sadəcə olaraq bir hədisi üçün yadmaq xidməti üzəyir dediyim ki, ağa buyurur, kim məni bir dəfə ziyarət eləsə, o dünyada kasıb halda dünyadan geçməz. Allah bizdə İmam Cəfəri Sadıq əleyhissalamın dəqiqə bir sandığında olan ziyarətini bizlərə nəsib eləsin bu cəmdən. Amin. Bu səyyah turla başda Hacı Nazım qardaşımız olmaqla Allah nəsib eləsin. Yığışıq, hər ziyarətinə gedir və orada İmam Cəfəri Sadıq əleyhissalam və digər imamlarımızı yaxından ziyarət edin inşallah. Bu niyyətə ucalı sələvat zikridir. Allahümme salli ala Muhammed ali Muhammed. İnşallah bu gecədə İmam Cəfəri Sadıq əleyhissalama bir qızaltandır məclisi vurayım ki, zamanımızın imami bizlərə nəzər eləsin, bizlərə diqqət eləsin və harada bizlərə alimlərimizdən, hədislərimizdən də gəlir ki, harada bir məclis qursun, harada bir yığışsız məclis keçirsin, orada Seyyid-i Şühedâ Əbu Abdillah Hüseyn əleyhissalamı yad edir və İmam Hüseyn əleyhissalama olan eşqimizi bildirir. Şükür Allah'a ki, bizlər, Allah bizə, xüsusən Azərbaycanlılara, Əhl-Bəyt əleyhissalamın eşqini, məhəbbətini bizlərdə qərar veribdir, bizə nəsib edibdir. Allah bizləri Əli və övladı Əli əleyhissalamdan ayrı salmasın. Allah bizlərə bu tutduğumuz yolda, bu əhl-bəyt yolunda bizləri sabit qədəm qərar versin. İnşallah bu cəmdəmdə Kərbəlaya zəvvar olayım. Orada ağamız İmam Hüseyn əleyhissalama əzadar olayım. Ağamızı ziyarət edəyik. Bu niyyətə sələvat zikredəyik. Allahümme. İnşallah ki, sizə qurarıq, mənə kömək gəlsiniz, maviyyə edirik, bahəm Kərbəlanı zikredəyim inşallah. Ey türbəti, dahi şəfa, ay Kərbəla. Ay Kərbəla, ay Kərbəla, ay Kərbəla.
از بدن تو خدور منم آورده ای کربلا ای کربلا با هم دیگه ای کربلا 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 سنده گزر گلر یخور سنده گزر گلر یخور بی یلده اشتید بر یخور اکبر یخور ای کربلا ای کربلا با هم ای کربلا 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 ای کربلا